Yani heç etmək istəmirsə etməyin. Amma davamlı olaraq bunu istəyirsə, burada bir problem vardır. Məncə bu çox gözəl bir maddədir. İşini təsqər edirdim ki, hə, elə belə. Yəni, mənim çox işimə yarayıb bir vaxt idi. Normalda mən baş ayaq uzanıram və elə dərs oxuyuram. Dərs oxumağa gələndə biz yoruluruq, yuxumuz gəlir, acırıq. Bir iki dənə test 30-40-50 yer dönürdü, yəni get-gedə artırdı. Hamza salamlar dostlar, mən Zəlfər, kanalıma və videomu xoş gəlmişsiniz. Bugünkü videomuzun mövzusu olduqca maraqlı olacaq. Ümid edirəm ki, siz bu videonu sevəcəksiniz. Əslində bu videonu çoxdandır ki, çəkməyi planlayırdım, amma qismət bu günə imiş. Hazır tətildəykən sizinlə bu videonu çəkib paylaşmaq istədim. Bugünkü videomuzun mövzusu, başlıqdan da anlamış olduğunuz kimi, necə dərslərdən yüksək fayda almaq olar və dərslərdə qiymətlərimizi, performansımızı necə artırmaq olar barəsində olacaq. Elə isə sizi çox gözlətmədən maddələr halında 10 maddədə hazırlanmaq videonu sizlə bölüşmək istəyirəm. Belə isə başlayaq. Birinci maddəmiz belədir ki, hədəfiniz olsun. Hər şey hədəflə başlayır. Belə bir ifadə var ki, hədəfsiz gəmiyə heç bir külək yardım etməz. Siz hədəf qoyduğunuz anda sizin beyniniz həmin o hədəfə fokuslanmış olur. İstədiyiniz məqsədi, əldə etmək istədiyiniz nəticəyə daha tez yaxınlaşmış olursunuz. Ona görə məncə bu maddəni göz ardı etməyin. Hədəflə iş bitmir, təbii ki, çalışmaq da lazımdır. Birinci maddəmiz qısa da olsa önəmli bir maddə idi. Elə isə ikinci maddəyə keçək. İkinci maddəmiz isə gün ərzində həddən çox çalışmayın. Çünki həddən çox çalışmaq sizin, necə deyək, produktivliyinizi, faydalılığınızı, türkçülər demiş, verimliliyinizi azalda bilər. Çünki siz çox çalışdığınız zaman bu sizə çox yorğunluq da gətirə bilər, beyniniz də tez yorula bilər və bu da dolayısıyla sizin çalışma həvəsinizi, motivasiyanızı aşağı salacaq. Odur ki, hissə-hissə çalışmağa, yəni meyil göstərin. Bunun üçün bir çox texnikalar mövcuddur. Ən məşhuru isə Pomodoro texnikasıdır. Bilmirsinizsə, araşdıra bilərsiniz bunu internetdə. Məsələn, bir hissəsindəyim, 25 dəqiqə dərs çalışırsa 5 dəqiqə ara verirsiniz. Bu ara nə üçün lazımdır? Məsələn, bəziləri deyir ki, mən güclə zaten dərsə fokuslanıram və bu ara verəndə mənim fikrim tamamilə yayınır. Yayınmanı gələcək maddələrdə izah edəcəm sizə nə üçün yayınır fikriniz. Məsələn, sizə bir misal çəkin. Məktəbdə biz gündəlik olaraq, yəni minimum 5-6 dərs görürük. Bu dərslərin arasında tənəffüslər olur. Bir düşünün ki, bu tənəffüslər olmasa insan nə halı qalar? Ay, çox çalışım bu gün məsələn, 700-dən tez işləyim. Bu arada mən işləmişdim. Challenge barəsində idi. Yəni, çox da şey eləməyin, qısa-qısa planları bölərək çalışsa, siz daha çox fayda vermiş olacaq, həm də motivasiyanızı daha çox yüksəltmiş olacaq. Elə isə gəlin üçüncü maddəyə keçək. Üçüncü maddəmiz isə belədir ki, mövzuların hamısını birdən öyrənməyə çalışın. Mən ikinci qrup idim və məndən tarixi necə öyrəndiyimi soruşurdunuz. Tüm mövzunu birbaşa öyrənməyə çalışsanız, heç bir şey əldə edə bilməyəcəksiniz və öyrəndiyiniz də bir müddətli sizin yadınızda qalacaq. Əgər o öyrəndiyinizin uzun müddətli yadınızda qalmasını istəyirsinizsə, yəni belə deyək, yaddaşınızı həkk etmək istəyirsinizsə, bunun hilələri var. Belə ki, o mövzunu yenə yarım başlıqlara bölərək hiss-hiss öyrənib bilərsiniz. Məsələn, Manna mövzusunu öyrənib oxuyursunuzsa, məsələn, tarix oxuyanlar mənim nə dediyimi anlayacaq. Manna dövlətinin tutaq ki, yaranması, daxili siyasəti, xarici siyasəti, süqutu, mədəniyyəti, bunları ayrı-ayrı öyrənsəniz, siz daha çox fayda vermiş olacaq və bunun faydası mən çox görmüşəm. Məsələn, indi məndən soruşsanız ki, Manna'nın mədəniyyət mövzusu haqqında danış. O mədəniyyət mövzusunun konspektdə səhifədəki mövqeyinə qədər, harada yerləşdiyinə qədər hal-hazırda yadımdadır. Çünki göz yaddaşı da sizin öyrənməyinizdə çox böyük rol oynayır. Belə deyək ki, hər şeyi bütöv həll eləməyə çalışmayın, hissə-hissə bölməyə çalışın. Belə bir misal da çəkəcəm. Sizin qabağımıza bir tort qoyublar. Siz deyirsələr ki, qısa müddətdə bunu yiyin. Siz o tortun hamısını yeməyə çalışsanız, siz ondan nə zövq ala biləcəksiniz və əksinə o sizə zövqdən çox zərər vermiş olacaq, sizin mədənizi pis günə qoymuş olacaq. Amma siz o tortu dilimlərə bölərək, hər gün bir dilim yesəniz və yaxud da bir saatdan bir gün ərzində o dilimlərdən yavaş-yavaş yesəniz, həm bundan siz həzz almış olacaqsınız, həm də siz də tortu da bitirmiş olacaqsınız. Dördüncü maddəmizə keçid alırıq. Təkrar etməyi unutmayın. Mən düşünürəm ki, yəni indiyə qədər çox yaxşı nəticə göstərmiş şagirdlər mövzuları yaxşı öyrənməklə bərabər yaxşı təkrar etmiş olanlar da, yəni bura
buna daxildir. Əgər təkrar etməsəniz, vaxtında zamanınızı xərcləyib öyrəndiyiniz o mövzunu yadda saxlamaq və təkrar etmək sizin 2 qat zamanınızı alacaq. Məncə mütəmadi olaraq təkrara önəm verin ki, yəni öyrəndikləriniz də boş yerə getməsin. 5-ci maddəmiz isə müasir dövrün ən böyük problemlərindən biridir, telefon. Telefonla bacardığınız qədər uzaq qalmağa çalışın və yaxud da telefonla doğru şəkildə, doğru proqramlarla istifadə etməyə çalışın. Tutaq ki, limitlər qoyun proqramlara və yaxud da saat limiti qoyun ki, o telefon sizdən uzaqlaşsın. Diqqətinizi yayındırır. Bunu mən deməsəm də sözünüz bunu çox yaxşı bilirsiniz ki, Instagrama bir bildiriş gələn kimi həmin ora yəni getməyə yönəldik. TikTokda, Instagramda və digər sosial platformalarda saatlarca vaxt keçirmək bizi yormur. Amma 5 dəqiqə dərs oxumağa gələndə biz yoruluruq, yuxumuz gəlir, acırıq. Hər şeylə dərs çalışmağı gözləyir. Çünki xoşbəxtlik hormonu salgılamır. 6-cı maddəmiz isə oturub çalışır. Bəzi dənəklərdə görə mənə sual verir ki, Zərfəsən, dərs oxuyana necə oxuyursan? Normalda mən başayaq uzanıram və elə dərs oxuyuram. Uzanıb oxuyanda sənə yuxun gələ bilər. Başayaq durursansa, sənə psixoloji problemlərin var deməkdir. Ki, o ortamı, o mühiti yarada bilərsiniz. Sizi həvəsləndirə, mühiti yarada bilərsiniz. Oturub çalışmaq da onlardan biridir. Məsələn, mənim çalışma masamın ətrafında, yanında oturub sizə hal-hazırda bu videonu çəkirəm. Çünki mənə motivasiya verir. 7-ci maddəmiz isə oxumağa ən sevdiyiniz fəndən başlayın. Bəzən oxumağa həvəsiniz olmayanda ən sevdiyiniz fəndən və yaxud da mövzudan başlamaq bizi motivə edə bilir. Həm tonlarla test işləməli olduğum vaxtlarda mən həmişə çox vaxt ingilis dilini aradan çıxarmağa çalışdım. Çünki ingilis dilini həm zövqlə işləyirdim, həm də ki, o işlədiyim testlər mənə çox çətin gəlmirdi deyənə İngilis dilindən başlamağa daha çox özümə yaxın bilirdim. Məncə siz də ən sevdiyiniz mövzusunu və fəndi tapın və oradan başlayın çalışmağa. Bu qədər. 8-ci və geniş maddəmiz isə telefonda keçirdiyiniz vaxtı dəyərləndirin. Əgər deyirsinizsə, mən telefondan ayrı dura bilmirəm, fikrim yayınır filan, mənim etdiyim üsuldan edə bilərsiniz. Telegramda və digər sosial platformalarda mənim işimə yarayacaq kanallara, səhifələrlə üzv olmuşdur. Məsələn, Telegramda bunda tonlarca kanallar var. Onlardan bəzilərini açıqlama qismində qoyacam. Sizə də köməyim dəysin deyənə, yəni ayrı-ayrı hissələrə bölüb qoyacam ki, yəni istədiyiniz şeyi tapa bilərsiniz, istədiyiniz kanalı. Və görürdüm ki, telefonda çox vaxt keçirirəm bəzən və bunu dəyərləndirmək istəyirəm. Telegramda, məsələn, ikinci qrup idim deyə, coğrafiya, tarix, Azərbaycan dili, riyaziyyat, ingilis dilinə aid şeylərə, kanallara üzv olmuşdur. Hər gün orada testlər atırdılar ingilis dilinin sözləri. Mənasını tutaq ki, soruşur. Riyaziyyatdan misalın cavabını soruşur. Tarixdən hansısa hadisəni soruşur filan. Hətta coğrafiya mənim çox işimə yaramışdı. Coğrafiyadan tutaq ki, orada məlumatlar atırdılar. Mən o məlumatı bilmirdim. İstik göndərilirdi, gördüm ki, bildirişdən test gəlib. Deyirdim ki, hə, elə belə. Girim, bir-iki dənə test edeyim. O bir-iki dənə test 30-40-50 get dönürdü, yəni get-gedə artırdı. Mən həm bilmədiyimi öyrənmiş olurdum, həm də bildiklərimi möhkəmləndirmiş olurdum. Məncə bu çox gözəl bir maddədir, yəni mənim çox işimə yarayıb bir vaxt idi, sizinlə də bölüşmək istədim. 9-cu maddəmiz isə özət çıxarın. Bəziləriniz məndən soruşursunuz ki, Zərifə, özət nədir? Əsas qeydlər kimi mən tərcümə edərdim bunu. Bir şeyin qısa öz məlumatını yazmaqdır. Kitablarda tonlarca məlumat var. Onlarda bəziləri sizin yadınızda qala bilər, qalmaya bilər. Bunları kodlayıb və qısa şəkildə, məlumat şəkildə harasa yazanda bu sizin daha çox köməyinizə olacaq. Məsələn, mənim etdiyim kimi, mən özət dəftərlərim indiki vaxtda da qardaşıma lazım olur və mən o dəftəri qardaşıma vermişəm. Hal-hazırda riyaziyyatdan düsturlar, qaydalar filan o qədər asan şəkildə kodlaşdırmışdım ki, onları indinin özündə qardaşım əslində ondan istifadə edir. Və 10-cu ən önəmli maddə isə özünüzü sevin və mükafatlandırın. Təbii ki, biz robot deyilik, bizim də həvəsdə, motivasiyadan düşdüyümüz vaxtlar olacaq. Sadəcə lazım olan, bəzən qarşılıqlı çalışa biləcəyimiz bir dost, sadəcə mühitimizi dəyişmək, yəni çalışma ortamımızı dəyişmək və yaxud da sadəcə kiçik bir hava almaq belə bizim özümüzə gətirə bilər. Sadəcə olaraq
mən bu videonu çəkirəm ki, məsələn, heç etmək istəmirsə etməyin. Amma davamlı olaraq bunu istəyirsə, burada bir problem vardır. Çətinliklər bir gün bitəcək və o nəticələrlə bir gün biz həqiqətən də çox sevinəcəyik. Mən buna inanıram. Sizə uğurlar arzu edirəm. Özünün ən yaxşı versiyası olmağa çalışanlar varsa aranızda, mən inanıram ki, əgər bunu siz istəyirsiniz, sizə edə biləcək qədər də gücüsüz. Sadəcə istəməklə qalmayın, eləcə də çalışın. Digər videolarda görüşənə qədər videonu bəyənməyi və abunə olmağı unutmayın. Sağ olun!